başına daşı da vurublar. Orada da yerində keçinib uşaq. Ondan sonra polislər gəldi, bu cür hadisə baş verdi. Bu nəsə şeydir ki, uşaqların gözünün qarşısında olub da. Uşaqların bəli, uşaqların gözünün qarşısında bu olub bu hadisə. Körpə uşaqları, 6 uşağı var, 6 uşağının gözünün qabağında olub bu hadisə. Hətta onun qonşusu var ki, qardaşı bu hansı ki bu törədənin qardaşı, cit bir qonşudur. Belə bir-birinə yapışır. Nətər şeydir bu hadisələr baş verir, qonşu eşitmədi bunu. Nə üstündə olurdu? Ümumiyyətlə ailə münaqişəsi nə? Bu ailə münaqişəsi belədir ki, burada o yanına evinə arvad gətirirdi. Arvad gətirirdi. Qız gətirirdi. Qız qeyri-qanuni qız gətirirdi. Uşaqları arvadı çıxardırdı şöyle, uşaqların gözünün qabağında o sekslə məşğul olurdu. Uşaqların gözünün qabağında. Salırdı qravatın altına, taxtın altına o məşğul olurdu. Amma arvadı çıxardırdı şöyle. Bu bunun üstündən belə bir iş hadisə baş verib. Okay. Mərhumun da atasıyam mən. Demək olar, necə olub onunla bağlı? Demək olar ki, bir ayın kes, bu ayın 7-sində mənim qızımı möhkəmcə vurub qabırğalarını qırmışdı. Qırandan sonra da gözünü çıxartmışdı. Ondan sonra qulaqlarını kəsmiş, qulağının bir tərəfini kəsmişdi. Kəsəndən sonra onu polis, bizim polis uçaskovsu mənə zəng elədi ki, şöbəyə gəl, Göytəpə polisinə gəl. Mən də getdim, gördüm, nə ilə əlaqədar, dedi ki, qızı bu cürə döyüb xəsarət toxundurublar, onu apar skora ilə balinisiyaya. Skora çağırmışam. Mən də həmin vəziyyətdə götürdüm, getdim, o uşağı götürdüm, gətirdim, bax bu xəstəxanaya. Xəstəxanaya gətirəndən sonra həkimlər onlara bir tibbi yardım elədi. Tibbi yardım eləyəndən sonra bir 4 gün qaldı burada, 5 gün qaldı burada xəstəxanada. Həkimlər bunu təmin elədi. Ondan sonra bunu apardıq biz evə. Öz evimdə saxladım. Öz evimdə saxlayandan sonra bir 10 gün, 15 gün saxlayandan sonra Göytəpə polisinin bizim Usaskovu, bir də onun mavini var ki, Əvəz müəllimdir. Ola dedi ki, bu hökmən evinə yerləşməlidir. Evimdə saxlayırdım, yerləşməlidir. Mən də onu götürdüm, apardım polis vasitəsilə, mavin vasitəsilə, bir də kəndi Usaskov vasitəsilə apardım evinə yerləşdirdik. Dedim, bunun təhlükəsidir, dedi, başımızla cavab deyik, buna heç nə ola bilməz, mümkün olan şeydir. Bu da dəlixanadan, güya ki, bunu atdılar, güya ki, dəlixanaya, dəlidir o. O bizdən də ağıllıdır. Eləncə gəlib onun evinə baxıb, villa tikib. O maşın sürən, ondan sonra zəllən, o dəli olar. Mətlə, son hadisəni necə eşitdiniz? Biz hadisəni bu cürə eşitdim mən. Demək, ayın 7-si günortadan sonra idi, mənə zəng gəldi. Gördüm ki, kəndir Usaskovsu, zatdır, Fərasət müəllim. Zəng elədi.